mənim balaca dostum, unutma sən bir anda. Gecədən xeyli keçmiş, sən rahatca yatanda, hələ çırağı yanır sənin müəlliminin. Çünki dünən yazdığın yazına baxır sənin. Diqqətlidir o yaman, səliqəsi gözəldir. Buraxdığın səhvləri tapıb bir-bir düzəldir. Gah da açıb önündə o qalın kitabları. Oxuyur gecə yarı, sabah sənə deməyə gözəl sözlər axtarır. Sənsə elə bu zaman yatırsan şirin-şirin. Müəllimin sənin üçün nələr edir, gör nələr. Sən də onu sev quzum, səni sevdiyi qədər. Səni sevdiyi qədər. Yeah.